Bəli, Gürcüstan hökuməti Mərkəzi Seçki Komissiyasının müraciəti əsasında bugün istirahət günü elan edib. Ona görə ki, seçki məntəqələri ictimai məktəblərdə və uşaq bağçalarında yerləşdiyindən iş günlərindəki fəallıq seçki məntəqələrinin vaxtında təşkilinə mani ola bilər. Gürcüstan Mərkəzi Seçki Komissiyasının verdiyi məlumata görə həm də müəyyən müvafiq inventar və avadanlıqlar var ki, onlar bugün məntəqələrə yerləşdirilməlidir. 3331 seçki məntəqəsindən 483 seçki məntəqəsi uşaq bağçası binalarında, 1675 seçki məntəqəsi ictimai məktəblərin binalarında, 873 seçki məntəqəsi isə digər təyinatlı binalarda yerləşib. Hökumət tərəfindən yayılan məlumatlarda belə deyilir. Sabah, yəni oktyabrın 26-sında seçicilər 4 il müddətinə Gürcüstan parlamentinin 150 deputatını proporsional seçki sistemi əsasında seçəcəklər. Gürcüstanda ilk dəfə olaraq oktyabrın 26-sında seçki administrasiyası ən geniş miqyaslı elektron seçki texnologiyalarından istifadə edəcək və seçicilərin təxminən 90% elektron vasitələrdən yoxlama və səs yazma cihazlarından istifadə etməklə səs verəcəklər. Ümumilikdə 3331 seçki məntəqəsi açılıb, onlardan 2262-sində səs vermə elektron, 768-sində isə ənənəvi üsulla keçiriləcək. Gürcüstanın xaricdə konsulluq hesabında olan 67.000-ə yaxın vətəndaşı xarici ölkələrdən səs verə biləcək. Həmçinin xatırladım ki, Azərbaycanda yaşayan Gürcüstan vətəndaşları da Azərbaycanda səs verə bilmələri üçün məntəqələr təşkil edilib. Gürcüstanın seçki administrasiyası tərəfindən seçki prosesinin qanunvericiliyin tam şəkildə qorunması, yüksək peşəkarlıqla keçirilməsi üçün bütün tədbirlər görülüb. ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosu da Gürcüstanda seçki qabağı dövr üçün hesabatında seçki prosesinin təşkilini yüksək qiymətləndirmişdi. Yeri gəlmiş onu da qeyd edeyim ki, ATƏT-in Gürcüstandakı seçki müşahidə missiyası Gürcüstan hökumətinin dəvəti ilə və mandatına uyğun olaraq Gürcüstanda fəaliyyətdədir və missiya səfiri Owen Murphy rəhbərliyə edir. Missiyanın əsas komandası Tbilisi'də çalışan 12 üzvdən və sentyabrın 19-undan bütün ölkəyə yayılan 30 uzun müddətli müşahidəçidən ibarətdir. Missiyanın üzvləri ATƏT-in 22 üzv dövlətindən seçilib, onların 48%-ni qadınlar təşkil edir. ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosu üzv dövlətlərdən səs vermə günü prosedurlarında iştirak etmək üçün 350 qısa müddətli müşahidəçilər artıq Tbilisiyaya gəlməkdədirlər. Son olaraq bir məlumatı da diqqətinizə çatdırım. Bugün saat 11-də Gürcü Arzusu Partiyasının mərkəzi qərargahında briefing oldu. Sükut gününün olmasına baxmayaraq bu barədə səhər saatlarında hakim partiyanın mətbuat xidmətindən məlumat yayıldı. Briefingi Gürcü Arzusunun siyasi şurasının üzvü parlamentin sədri Şalva Papuaşvili keçirərək bir daha çağırış etdi. Bizim əsas gücümüz çoxluqdadır. Hər kəs səs verməyə gəlməli, sülh şəraitində inkişafı dəstəkləməlidir deyə o bir daha çağırış etdi. Tbilisidən təqdim edəcəklərimiz bunlar idi. Buyurun, söz sizdədir.